Son illərdə əlilliyi olan şəxslərin, sağlamlıq imkanları məhdud uşaqların müavinət və təqaüdlərinin artırılması istiqamətində mühüm addımlar atılıb. Eyni zamanda, əlilliyi olan şəxslərin reabilitasiya imkanlarının artırılması sahəsində ardıcıl işlər aparılır. Bunu Paşabank ilə başa layihəsinin təqdimatında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Hidayət Abdullayev bildirdi. Nazir müavini qeyd etdi ki, son 2 ildə və bu ilin ötən dövründə 12 reabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən əlilliyi olan şəxslərin məşğulluq bazarına inteqrasiyası əsas prioritetlərindən biridir. Həm özünü məşğulluq proqramı çərçivəsində əlilliyi olan şəxslərə ilk növbədə aktivlər təqdim olunur və beləliklə onların öz təsərrüfatlarını, öz müəssisələrinin, iki müəssisələrin yaradılmasına bir töhfə veririk. Bununla bərabər digər tərəfdaşlarımızla, yəni beynəlxalq təşkilatlarla da bir sıra layihələr həyata keçirilir. Əminəm ki, bu da layihə böyük bir töhfəsini verəcək və nazirlik olaraq da biz mütəmadi olaraq bu layihəni izləyəcəyik və onun davamlılığını təmin etməyə çalışacağıq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və AD Universitetinin təşkilatı dəstəyi ilə həyata keçirilən Paşabank ilə başla adlanan layihə vasitəsilə Paşabank əlilliyi olan şəxslərin peşəkar inkişafına, bilik və bacarıqlarının artırılmasına, o cümlədən cəmiyyətə inteqrasiyasına və işlə təmin edilməsinə dəstək verməyi hədəfləyir. Qeyd edək ki, tədbir zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Paşabank Açıq Səhmdar Cəmiyyəti və AD Universiteti arasında əməkdaşlıq haqqında anlaşma memorandumda imzalandı.